Biz şimdi müşterimizin evinde kombi tamirine gelmişik. Kombimizde problem, kombimizin ruskası harap olub. Gördüyünüz kimi ruska baxın kırılıb. Ve bir de F5 xəta kodu verir. F5 xəta kodu da bir çox səbəblərdən olur. Məsələn kombimizde olan baca sisteminde fan motor, hava presi start, plata, İyon çubuklarından əmələ gələn problemlerden olur. Kombimiz gördüğünüz gibi biraz çekipas içindədir. Fan motoru yuyub təmizləyəcəyik. Fan motoru həmçinin səs edir. Bu saniklər boş alanda olur. Gördüğünüz gibi kombimizin fan motorunu söktük. Baxın, çirk, toz basıb kombinin fan motorunu təmizləmək lazımdır. Yeni fan motoru təmizləyəcək. Çeviri görürsünüz. Tosun alı geçirin. Ha, tos sen de sürdü. Boy böyle. Tamam sana çok güzel. Gördüyünüz gibi kombimizin fan motorunu yuduq, təmizlədik, yerinə bağladıq. Kombimiz artıq əla vəziyyətdə işləyir.